Böyrək daşları ölçülərinə və növlərinə görə müxtəlifdir. Böyrək daşlarından ən çox aşağıdakı formalarına rast gəlmək olur. Kalsi daşları, kalsi daşları özü iki yerə bölünür. Kalsi oksalat və kalsi fosfat. Urat daşları və sistem daşları. Kalsi daşları böyrək daşları içərisində, yəni 75% hallarda rast gəlinən, ən çox rast gəlinən daşlardandır. Yetərsiz su qəbulu, cinsi faktor, irsi faktor, qidalanma, anadan gəlmə böyrək anomaliyaları, bədəndə gedən digər xəstəliklər, həzm sistemi xəstəlikləri, qalxanvari ətraf vəzi xəstəlikləri, artıq çəkilən əziyyət çəkmə, uzun müddət dərman qəbulu, kalsi və D vitamini vitaminlərinin uzun müddət qəbulu və s. bütün bunlar böyrək daşı xəstəliyini yaradan səbəblərdir. Böyrək daşı xəstəliyinin əlamətləri böyrək nahiyəsində, beldə, qarının aşağı hissəsində, qalığı altı nahiyələrdə, qasıq nahiyəsində, xarici cinsiyyət üzvünə vuran ağrılar, hematuriya, yəni sidikdə qanın olması, ağrılı sidik ifrazı, sidik yalancı sidik çağırışları. Əgər daş infeksiyalaşırsa, bu zaman xəstədə üşütmə, istilik, titrətmə, sidiyin rəngində və qoxusunda dəyişiklər və s. kimi hallar böyrək daşı xəstəliyinin əlamətləridir. Böyrək daşı xəstəliyinin diaqnozunu qoymaq üçün urologa müraciət etmək vacibdir. Bu zaman pasiyentlə anamnez toplandıqdan sonra xəstədə ultrasəs müayinə, qanın və sidiyin ümumi analizi, qanın biokimyəvi analizi aparılır və əgər yetərsiz olarsa, diaqnoz tam qoyulmazsa, rentgen müayinədən də istifadə olunur. Bəzi daşlar rentgen müayinəsində görünməyə bilir və bu zaman kompüter tomografiya, hətta kontrastlı kompüter tomografiyadan da istifadə olunur. Böyrək daşları müxtəlif ölçülərdə olduğu üçün müalicə taktikası da fərdi olaraq müxtəlif formalarda seçilir. Əgər daş 3 mm-ə qədər kiçik daşdırsa, xəstə özü əziyyət çəkmədən daşı sala bilir. 4-6 mm ölçüdə olan daşlar üçün isə konservativ müalicə, yəni dərman maddələrindən istifadə olunur və daşlar salınır. Ondan 6 mm-dən böyük daşlar, yəni 2 cm-ə qədər, 20 mm-ə qədər olan daşlar üçün isə litotripsiyadan istifadə olunur. Litotripsiya vasitəsilə, yəni zərbə dalğaları vasitəsilə ağrısız olaraq daşlar qırılır, anesteziyasız, qansız, ağrısız olaraq daşlar qırılır və təbii yolla pasiyent daşı özü xaric edir. Böyrək daşlarının qarşısını almaq üçün bol su içmək, əsasən yaylarında, çay, kofe və qazlı içəcəkləri azaltmaq, duz qəbulunu azaltmaq, aktiv həyat tərzinə keçmək, kəskin diyetlərdən və sürətli çəki verməkdən qaçınmaq və zamanında həkim-uroloqa müraciət etmək lazımdır.